Her bir insan için onun milli mensubiyeti onun gurur menbaidir. Ben hemşe fahretmişim. Bugün de fahrederim ki ben Azerbaycanlıyım. Yaşayıram gelir nefesim, vatan uğrunda ölürüm nefsim. Sona kadar ölkeme bağlıyam, çünkü ben Azerbaycanlıyam. Bayram bizim mənəvi sərvətimizdir. İnancıyım. Müasir Azərbaycan bayramı tarixin müxtəlif sınaqlarına məruz qalmış bu qədim məmləkəti bütün dünyaya tanıdan bir sınırdır. Bu rəmzi qorumalı, ona hörmət etmək hər bir vətəndaşın borcudur. Bayramımız tarixin bir çox çətin yollardan gedir, dillərin sınağından çıxır. Müstəqillik uğrunu gedən mücadilədə şəhid olmuş minlərlə oğul və qızlarımızın qanına boyanır. Ona görə də hər bir Azərbaycanlı üçün bu bayraq həm də müqəddəsdir. Bayrağımız üç fərqlərimizdən aypara və səkiz ölkədə olduğunu bayraqdır. Müasir rəngdəki üstünlüyümüzü, qırmızı rəng müasirliyi və demokratiyanı, yaşıl rəng isə İslamı rəmiz olaraq qəbul edilmişdir. İçməkli bayrağımız 1918-ci il Toyaqan 9-unda Azərbaycan Xalq Cümhuriyyəti hökumətinin qərarı ilə dövlət təmsilçisi qəbul edilmişdir. 1920-ci il aprelin 28-də Xalq Cümhuriyyəti sürdürülür. Azərbaycan başçılıqlar tərəfindən işğal edilir. Bayrağımız isə yasaq edilir. Milyonlarla vətən övladı məhz bu bayraq altından keçərək Azərbaycanın dövlət yolunda döyüşlər atdı. İkinci dəfə 1990-cı ildə Bayrağın 17-ci ildə Ulan Dəm Heydər Əliyevin təşəbbüsü ilə Azərbaycan bayrağı Naxçıvan Muxtar Respublikasının Ali Məclisi qərarı ilə yenidən bərpa olunaraq Naxçıvan Muxtar Respublikasının bayrağı kimi qəbul oldu. Qəlbimdə əbədi kəlimələr, mən fəxr edirəm ki, Azərbaycanlıyam. Azərbaycan bayrağı milli ləyaqətdir. Onu başı üzərində gücə tutmaq, yuqarla dalğalandırmaq hər bir Azərbaycanlının şərəfidir. 1990-cı il fevral ayının 5-də Azərbaycan Respublikasının Ali Soveti bayrağımızı Azərbaycan dövlət bayrağı kimi qəbul edilməsi barədə tarixi qərar verdi. Odlar yurdunun azad gəncləri, üç rəngli bayraqlar.